Məlum məsələdir ki, bu günlərdə hamımızın işi təqdimat hazırlamaqdan keçir. Amma elə olur ki, təqdimatlarımız bəzən heç də yaxşı alınmır. Bunun səbəbi isə qrafiklərdən, müxtəlif dizaynlardan yaxşı istifadə edə bilməməyimizdir. Və mən bugün sizə qrafiklərdən daha yaxşı necə istifadə edə bilərik bunu göstərəcəm və bunu ən yaxşı bildiyimiz yolla, yəni AI ilə düzəldəcəyik. Deməli, bu süni intellektimiz necə işləyir? Tutaq ki, sənin uzun hekayən və buna bənzər materialların var. Sən bu materialları süni intellektə yükləyirsən və süni intellekt sənə müxtəlif qrafiklər verir ki, sən bu qrafiklərdən təqdimatlarında, slaytlarında, müxtəlif yerlərdə çıxartdırıb istifadə edə bilirsən. Hətta sosial mediada bu AI-dən istifadə edərək çıxardığın nəticələri istifadə edib daha fərqli cür dizaynlar, postlar və yaxud başqalarını paylaşa bilərsən. Saytımızın adı Napkin AI-dır. Ya PDF yükləyirik, ya da mövzumuzu özümüz yazırıq. Daha sonra bu tərzdə qrafiklər əldə edirik. Bu sayt statistikaları vizual olaraq göstərmək üçün bir cənnətdir. Bu tipdə daha çox məlumatlar üçün bizi izləməyə davam et. Əmin ol, daha çoxsu gələcək.